Müğənni Nadir Qafarzadə paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, müğənni həyat yoldaşı Sevinç xanımla 27-ci evlilik il dönümlərini qeyd ediblər. Sənətçi evində dostları ilə birlikdə qeyd etdiyi məclisi Instagram hesabında paylaşaraq sevincini izləyiciləri ilə də bölüşüb. Onların sevincinə izləyiciləri ilə yanaşı müğənni həmkarları da qoşularaq təbrik şərhləri yazıblar.